İndi bir çoxları Azərbaycanı tərk edir. Sizsə Britaniyada qalmaq imkanınız ola-ola Azərbaycana qayıdırsınız. Siz cəsursuz yoxsa sadəlöv? Yox, mən cəsur deyiləm və sadəlöv də deyiləm. Sadəcə həyatımda öz planlarım var və həyata həmişə öz baxışım olub. Mən həmişə demişəm ki, dediyim sözlərimin arxasında durmağa hazıram və bu heç də hansısa böyük bir cəsarət nümunəsi deyil mənə görə. Çünki Azərbaycanda çoxlu insanlar var hansılar ki, doğrudan da hər gün çox böyük cəsarət göstərirlər və azadlıq uğrunda böyük mübarizə aparırlar. O ki, qaldı mənim, mən sadəcə bir vətəndaş olaraq Azərbaycanda yaşamaq istəyirəm və istəyirəm ki, ölkəmiz inkişaf eləsin və hesab edirəm ki, söz azadlığının inkişafı həm də sözlərdən istifadə edən insanların öz sözlərinin arxasında durmağı ilə bağlıdır. Belə qeyri-adi mənim həyatımda heç nə baş vermir. Sadəcə mən gəlmişdim, mən bilirəm bu haqda çoxlu spekulasiya edənlər vardı, həmişə olub, indi də var və bundan sonra da mən əminəm olacaq, amma mənim üçün bu əhəmiyyətli deyil. Mənim həyatda öz planlarım var və mən hal-hazırda təhsilimi Britaniyada SOAS Universitetində, Londonda başa vururam və ona görə Azərbaycana dönürəm. Dostlarınız sizin üçün narahatdır. Sizin ora qayıdandan sonra yenidən həbsə alınacağınızdan narahatdırlar. Azərbaycanda tək məni yox. İstənilən insan, hansı ki azad söz uğrunda mübarizə də deməzdim. Sadəcə azad sözlərdən, azad fikirlərdən istifadə edir, özünü azad şəkildə ifadə edir. Hər kəs təhlükə altındadır. Qanunun aliliyi olmayan cəmiyyətdə istənilən şəxs o cəmiyyətdə statusundan asılı olmayaraq, pulundan, varından, dövlətindən, vəzifəsindən asılı olmayaraq təhlükə altındadır. 2005-ci ildə Azərbaycanda 2 dənə nazir, çox böyük, varlı, güclü insanlar həbs olundular. Və heç bir garantiya yoxdur ki, Azərbaycanda hansısa başqa böyük, varlı, güclü əllərində hakimiyyət olan insanlar sabah eyni şəkildə bu onların başına gələ bilməz. Ona görə mən hesab etmirəm ki, mənim kimi yazıçılar və yaxud belə deyim də ifadə azadlığından istifadə edən insanlar yalnız təhlükə altındadır. Hər kəs təhlükədədir Azərbaycanda. Ona görə mənim də məqsədim, həyatda məqsədim ondan ibarətdir ki, elə bir cəmiyyət uğrunda biz mübarizə aparaq hamımız ki, daha rahat, daha azad cəmiyyətdə yaşayaq və qanunun işlədiyi bir cəmiyyətdə yaşayaq. Yəni, amma sizi müdafiə edən bir siyasi qüvvə yoxdur Azərbaycanda. Siz yəni, öz ideyalarınızı necə eşitdirəcəksiniz o zaman? Mənim Azərbaycanda hal-hazırda planlarım ondan ibarətdir ki, mən çalışdım bir çox işlər görüm Azərbaycanda. Mən gördüm ki, Azərbaycanda bu da elə bir vəziyyətdir ki, nəsə eləmək mümkün deyil. Yəni, siyasi partiyalar partiya kimi fəaliyyət göstərə bilmir. Və bu onların günahı deyil, sadəcə bu vəziyyət elədir ki, yəni 70-ci illərdə heç kim nə Azərbaycanda, nə Çexoslovakiyada, nə Polşada yəni mümkün deyil hansısa siyasi bir partiya kimi fəaliyyət göstərmək. İndi Azərbaycanda elə bir vəziyyətdir, yəni mümkün deyil, sadəcə mümkün deyil. Və ona görə mən belə qərara gəldim ki, indiki bir zamanədə Azərbaycanda mən yalnız öz sözümü arxalana bilərəm, azad şəkildə özümü ifadə edə bilərəm və söz azadlığı uğrunda bir insan kimi, bir yazıçı kimi mübarizə apara bilərəm və bunu heç kim mənim əlimdən ala bilməz. Yəni, Emin Hamı deyir ki, mümkün deyil. Yəni, niyə mümkün deyil? O səbəblər nədən? Səbəb ondadır ki, Azərbaycan bugün avtoritar bir ölkədir və Azərbaycan daha çox avtoritar, belə deyim də, daha çox avtoritarlaşır və çox təəssüf ki, və mən bir il elə mənim sahəm olub, yəni mən dövlət, cəmiyyət və inkişaf mövzusunda magistraturanı bitirirəm və mən tək Azərbaycanı yox, Latin Amerikasını, Afrika ölkələrini, Asiya ölkələrini, ya İndoneziya, Burma, başqa ölkələrin belə deyim də, bu inkişaf tarixlərini öyrənirəm və hər bir ölkənin xüsusi bir tarixi var, amma müxtəlif faktorlar inkişafa təsir eləyir. Azadlıqların olub-olmamasına və hansı səviyyədə olmasına təsir eləyir. Çox təəssüf ki, Azərbaycanda bugün elə bir şərait var ki, və mən elə gəl, heç kim, biz gələ bir-birimizi aldatmayaq. Azərbaycanın vəziyyəti çox ağırdır və bu yalnız bir insanın, bir qrup insanın iradəsindən asılı deyil. Azərbaycan neft-qaz ölkəsidir və tarix göstərir ki, neft və qaz olan ölkələrdə, müharibə olan ölkələrdə çox təəssüf ki, çox çətin olur nəyisə dəyişmək. Və mən inanıram ki, bu dəyişikliklər gələcək. Sadəcə buna vaxt lazımdır, buna səbir lazımdır və bunun üçün çox təəssüf ki,
mənim kimi insanlar, başqa insanlar hansı ki məndən də daha çox əziyyət çəkir. Ya biz hamımız əziyyət çəkməliyik. Yəni əziyyətsiz heç nə biz nail ola bilmərik. Emin, yəni avtoritar adlandırılan hakimiyyət deyir ki, o insan hakları sahəsində çox işlər görüb son vaxtlarda. Yəni bir çox məsələn həbsdə olan siyasi məhbus adlandırılan şəxsləri həbsdən azad edib. Mən əgər hökumətlə indi söhbət eləsəydim, bir dənə xahişim olardı ki, onlardan onlar daha səmimi olsunlar. Yəni aydındır ki, Azərbaycan heç yerdə demokratiya kimi qəbul olunmur və qəbul da olunmayacaq. Avropa Şurası hal-hazırda Azərbaycanda yeni siyasi məhbuslar siyasını hazırlayır və 80 nəfərdən çox siyasi məhbus var və bu qərar artıq qəbul olundu komitədə və sentyabr-oktyabr aylarında səhv eləmirəmsə parlament assambleyasında qəbul olacaq. Yəni həqiqət belə bir məsələdir ki, bunu 21-ci əsrdə gizlətmək olmaz. 21-ci əsrdə 17-ci əsrin üsulları ilə heç bir dövlət, heç bir cəmiyyəti idarə etmək olmaz. Və bu, hətta bu cəmiyyətləri, dövlətləri idarə edənlərin də axırımlarını heç də yaxşı eləmir və tarix bunu göstərir. Ona görə mənə elə gəlir ki, artıq nə qədər tez bu hakimiyyət islahatlara başlasa və heç kim bunlardan hansısa kosmik islahatlar istəmir. Sadəcə olaraq bizim indiki vəziyyətimizi, qanunların işləməsini təmin eləsinlər, söz azadlığını təmin eləsinlər, təhsildə rüşvəti yığışdırsınlar, sonra səhiyyə xidmətinin keyfiyyətini qaldırsınlar, azad, həqiqətən də iqtisadiyyat üçün azad bir şərait yaratsınlar ki, insanlar sadəcə biznes qura bilsinlər Azərbaycan. Çünki bunlar hamısı sözdə var, amma fakt olaraq biz görürük ki, Azərbaycanın iqtisadiyyatının 80-90%-dan çoxu dövlət büdcəsinə gələn gəlirlərin əksəriyyəti yalnız neftdən və qazdan gəlir. Yəni bu əslində heç kimin nailiyyəti deyil. Bu sadəcə bizim sərvətimizdir, hansı ki hər gün biz bunu xərcləyirik, amma gələcək üçün biz davamlı bir iqtisadi sistem, nə iqtisadi, nə siyasi sistem qurmuruq. Xədicə İsmailovanın videosu sizin evinizdə çəkilmişdi. Sizin reaksiyanız necə oldu? Yəni bununla bağlı nə elədiniz? Mən Londona gələndə Xədicə İsmailova çoxları bilir, mənim yaxın bir dostumdur. Və mən Londona gələndə aydındır ki, mən kiməsə evin açarını verməli idim. Və mən evin açarını verdim ona və xahiş elədim ki, dedim yəni evdə həm qala bilər, həm də ki mən istədim kimsə evdə yaşasın və evə. O da onun işinə bir yaxın yerdə yerləşir evim. Ona görə o da razılığını verdi. Və çox təəssüf ki, bu baş verən baş verdi. Və mən şok oldum. Yəni ki, bu həqiqətən də çox xoşa gəlməz bir haldır. Və bu barədə Xədicə özü də danışıb və o özü də hesab eləyir ki, çox təəssüf ki, hətta dövlət telefon kampaniyasının nümayəndəsi Xədicənin yanında və prokurorluğun işçisinin yanında onu qəbul elədi ki, o dövlət telefon kampaniyası ondan xahiş eləyib bu aparaturanı orada quraşdırmağa və bu izlər gedir çıxır bizim hökumətə. Mən çox təəssüf edirəm. Mən bilirəm istintaq hələ davam eləyir. Mən qayıdacağım Azərbaycana və öz ifadələrimi də verəcəm. Yəqin ki, xahiş eləyəcəklər. Amma mən bir şey demək istəyirəm ki, Azərbaycanda hakimiyyət öyrənməlidir ki, qadınla, jurnalistlə, ümumiyyətlə insanla, Azərbaycan vətəndaşı ilə belə rəftar eləmək olmaz. Yəni, insan ləyaqətinə hörmətlə yanaşmaq lazımdır. Və televiziyalar, yəni Xədicə ilk jurnalist deyildi, ondan qabaq başqa jurnalistlər olub. Onların şəxsi həyatları televiziya çıxardılıb. Özəl kanallar biz deyirik ona, amma əslində onlar özəl də deyil. Orada sözsüz ki, biz bilirik bunlar kim tərəfindən idarə olunur. Və bütün bu kanallarda insanların şəxsi həyatı göstərilir prime time-da, yəni əsas vaxtı, bütün bu seksual content. Mən hesab edirəm ki, buna ümumiyyətlə son qoyulmalıdır. Ümumiyyətlə jurnalistlərə qarşı bu qədər həqarət olunur. Bir dənə də məsələnin üstü açılmayır. Və hökumət deyir ki, Xədicə İsmailova ilə bağlı biz istintaq aparırıq. Bəs hanı Elmar Hüseynovun qatilləri? Niyə biz bugünə qədər istintaq heç bir nəticə verməyib? Niyə görə Rafiq Tağı öldürülüb heç bir nəticə yoxdur? Biz Xədicə İsmailovanın belə deyim, bu hekayəsi ilə dünyaya tanınmamalıyıq. Biz başqa yollarla həm dünyaya tanınmalıyıq, həm də ki Azərbaycanı inkişaf elətdirməliyik.
Belə hallar qəbul edilməzdi və mən çox təəssüf edirəm ki, bu baş verir. Amma çox təəssüf ki, bu bugün Azərbaycanın reallığıdır. Burada son bir ildə nələr öyrəndiniz? Həm akademik, həm də siyasi və sosial sahədə. Özünüzlə nə aparırsınız Azərbaycana? Hansı təcrübəni aparırsınız? Nələri orada tətbiq edəcəksiniz? Mən sadəcə Azərbaycandakı vəziyyəti olduğu kimi kağız üzərində bu haqda yazmaq istəyirəm. Hekayələr yazmaq istəyirəm və mən bunu başlamışam bu işi görməyə. Mən düşünürdüm Londonda bunu bitirəcəm, amma çox təəssüf ki, burada təhsil çox vaxt tələb elədi və mənim elə də çox vaxtım olmadı. Ona görə mən planlaşdırırım Azərbaycana qayıdandan sonra yazıcı kimi öz işlərimi davam etdirim, öz sözümü deyim, Azərbaycanın hekayələrini, öz həyatımda baş verənləri, başqa insanların həyatında baş verənləri, absurd teatrı kimi gördüyüm bir çox məqamları həm tarix üçün, həm Azərbaycan üçün, həm də dünya üçün göstərməyə çalışım. Facebookda yazmışdınız ki, Azərbaycana qayıdandan sonra Bakıda dənizin sahilində həyat yoldaşınızla birlikdə yaşayacaqsınız, ağaclar əkəcəksiniz, amma hər halda yəqin ki, həyatınız bundan ibarət olmayacaq. Çörək pulu qazanmaq üçün nə edəcəksiniz? Pul qazanmağın yolunu mən əslində çox maraqlıdır. Mən indi çoxdan oxuyurdum bunu, amma bu mənimlə də indi baş verir. Bir çox Azərbaycanda yazıçılar olub və Azərbaycan Demokratik Respublikasını quran insanlarda onlar vaxtıyla elə jurnalist, yazıçı, yazar kimi, tərcüməçi kimi pul qazanıblar. Və mən də onlardan indi çox fərqlənmirəm, mən də indi 2005-ci ildən bu yana mən pul qazananda mən bunu tərcüməçiliklə qazanıram. Və hesab edirəm ki, bundan sonra da çox güman ki, yəni özümü maddi cəhətdən təmin eləmək üçün mən tərcümələr edəcəm. Və çox təəssüf ki, mən həbsdən çıxandan sonra hətta bununla da bağlı, yəni ümumiyyətlə mənə çətindir Azərbaycanda iş tapmaq. Çünki insanlar qorxur, hətta mənə nəinki iş vermək, hətta tərcüməçi kimi harasa cəlb eləməyə, bunu da qorxurlar eləməyə və açıq mənim bunu tez-tez deyirlər. Amma ki, yenə də mən düşünürəm yazılı tərcümələr bəlkə eləyəcəm.